Müxtəlif sahələrdə çalışan peşəkar mütəxəssislər, gənclər kompüter, planşet və ya smartfondan istifadə etməklə istənilən məkanda könüllü kimi fəaliyyət göstərə biləcəklər. Bu imkan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dost Agentliyinin könüllü Dost proqramının tərkib hissəsi olan Virtual Dost Alt proqramı vasitəsilə mümkün olacaq. Bu proqram həmçinin əlilliyi olan şəxslərin sosial inteqrasiyası baxımından uyğunluq təşkil edir və onların evdən çıxmadan könüllü kimi fəaliyyət göstərmələri üçün yaxşı imkan yaradır. Virtual dostlar təhsil, təlim, tədqiqat, PR, konsalting və digər sahələr üzrə verilən tapşırıqları onlayn qaydada yerinə yetirə biləcəklər. Evlərdə, universitetlərdə, akademiyalarda oxuyan, çalışan insanlarımız, vətəndaşlarımız, əsasən gənc insanlarımız, əlilliyi olan şəxslərimiz, hansılar ki, normalda əsasən qapalı yerlərdə öz vaxtlarını keçirməyə məcburdurlar və internetdən də geniş istifadə edirlər. Onlar bu proqrama qoşula bilərlər, sərbəst qoşula bilərlər və Dost Agentliyinin işgüzar fəaliyyətində müəyyən faydalı təkliflər, faydalı fikirlər, ideyalar verə bilərlər. Biz bu proqramı, yəni Virtual Dost Alt proqramını mikro layihələr prinsipi ilə bölüşdürmüşük.